Ömrünü saat ba saat, gün be gün, ay bay, il be il nəğmələrinə fəda etdi. Həyatına sığmayan bir aləm qoyub dünyadan köçdü. Nəğmələrdən, şərqilərdən doymayıb getdi. Bitib tükənməyən həsrətli arzularına vaxtsız əlvida dedi. Ağlımıza gəlməzdi ki, nə zamansa onun da haqqında xatirələr danışacaqlar. Elə indi bizim danışdığımız kimi. O mahnılarında sonsuz sevgidən, bitməz məhəbbətdən danışırdı. Gülağa Məmmədov sevdiklərini belə sevirdi. Torpağını, vətənini, dostlarını, ailəsini. Bu mənada qismətli idi. Çünki ona bəslənən istəklər də yarı-yarımçıq olmadı. O, cismani yoxluğunda da əvvəlki tək sevilir. İndi də o bizimlədir. Bütün Azərbaycan xalqı. Həmişə də belə olacaq. Nə qədər ki bu nəğmələr var, nə qədər ki bu nəğmələr sevilir. Daimi dinləyicilərimizdən Gülçin İbrahimova, Seymur Musayev, Mərdan Zeynalov, Akşin Məmmədzadə, Vəsilə Quliyeva, əməkdar müəllim Gülnarə Səfərova, Gəncədən Rəhman Adıgözəlov, Qurbət Mehdiyev, ölməz sənətkarımız Gülağa Məmmədovun yadigar ifasını eşitmək istəyirlər. Hayat verir sana
səmiyyəti qoy toxunsun sinə o şəfqətli əlləri qoy toxunsun sinə o şəfqətli əlləri ürəyini dinlə Yenilə dinlə